Sevgi engel tanımaz, söyler Nərgiz xanım. Hamı məni sevəcək, məni dəstəkləyəcək. Axı mən də insanım, mənim də bir qəlbim var. Mən də sizdən biriyəm, çox bir şey istəmirəm. Məni sevin deyirəm. Mənə elə baxmayın, yazıq tək davranmayın. Mən də artıq yazıram, saymağı bacarıram. Gülüb ziyan keçməyin, mənim də bir qəlbim var. Axı mən də insanım, mən də sizdən biriyəm. Məndən kənar gəzsəniz, anam yaman kövrəlir. Axı məni çox sevir. Onun qəmli gözləri məni kədərləndirir. Gəlin sizlə dost olaq, biz birgə addımlayaq. Baxın, necə gözələm, hətta rəsim çəkirəm. Məndən uzaq gəzməyin, mən sizi çox sevirəm. Bu həyat çox gözəldir, gəlin birgə paylaşaq bu sevincli günləri. Biz sevgi ilə danışaq. Bugün bir dəfilə var, sizi dəvət edirəm. Yaman həyəcanlıyam, podiuma çıxacam. Anam yaman sevinir, o mənimlə fəxr edir. Mən də məşhur olacam. Sevginizi qazanıb, sizlərlə dost olacam. Mən buna inanıram. Sevgi əngəl tanımaz.